Tovuzda gizli nişan mərasimi etmək istəyən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə, Tovuz rayon polis şöbəsinə rayonun Bozalqanlı kəndində nişan mərasimi keçirilməsi barədə məlumat daxil olub. Dərhal polis əməkdaşları həmin ünvana gedərək nişan mərasimini dayandırıb, mərasim iştirakçıları rayon polis şöbəsinə gətirilib. Rayon polis şöbəsində həmin şəxslərlə izah edici profilaktiki söhbətlər aparılaraq pandemiya qaydaları barədə bir daha məlumat verilib. 9 nəfər məclis iştirakçıları barədə İnzibati Xətalar Məcəlləsinin 211-ci, yəni epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin rejimlərinin pozulması maddəsi ilə 200 manat məbləğində cərimə edilib.